ilə 4 aylık pensiyasını kəsiblər. Nə əlillik ikinci qrupdadır. Bir il ala bilmirəm. Pensiyasını 4 aylık gedirəm, gəlirəm, sistemi oturmurlar. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Məxluqa Gözəlova bildirir ki, onun yoldaşı 2013-cü ildə insult keçirərək işləmə qüvvəsini itirib və ona ikinci qrup əlillik təyin edilib. Lakin 4 aydır ki, yoldaşının pensiyası kəsilib. Məxluqa xanım deyir ki, dəfələrlə pensiyası ilə bağlı xəstəxanaya getdiyini, lakin onun işinə baxılmadığını bildirir. Məxluqa xanım aidiyyatı qurumlara müraciət edərək onun yoldaşının əlilliyinin yenidən bərpa edilməsini xahiş edir. Xahiş edirəm, mənim şikayətimə baxarsınız. Mənim yoldaşım 2013-dən xəstədiyimizi keçirib. Bir tərəf işləmir. Zorla elə özüm idarə edirəm. Hər bir şeyini özüm idarə edirəm. İndi də 4 aylık pensiyasını kəsiblər. Nə əlilliyi ikinci qrupdadır. Bir il ala bilmirəm. Yəni, bulunan hər bir şeyini mən idarə edirəm. Pensiyasını 4 aylık gedirəm, gəlirəm, sistemi oturmurlar. İndi sabaha söz verdiler, hələ də bilinmir. Gedirəm, gəlirəm, qışqır, bağır, bana deyir ki, qabaqda çox adam var. Sistemi oturtmurlar. Mən bak, utanam, ağır xəstədir. Kim para müraciət edirəm, heç kim baxmır mənim şikayətimə. Xahiş edirəm, çox xahiş edirəm, bana kömək eləyəsiniz. Sonra ağır xəstədir. Bir tərəfi işləmir, zorla da özüm idarə edirəm, valla özüm də xəstəyəm, zorla idarə edirəm. Mənə heç kim baxmır, sizə xahiş edirəm, mənim yoldaşımın pensiyasını baxasın. Ünvanımız da Gəncə şəhəri, Səmədburun ev 60-dır. Bir tərəfi işləmir, özüm bax, zorla da idarə edirəm.